İlahi, özün mənə qüvvət ver. Mənə güc ver. Mənə kömək ol. Salam, xanım Sultani. Salam, Hacı xanım. Şərifə xanım, mən Afaqam. Oğlunuz dedi ki, sizə mane olmayayım. Bir dəqiqə vaxtınızı alacağım. Sizlə mütləq danışmalıyam. Sizə bəzi şeyləri deməliyəm. Əgər Fəttahın ürəyi haqqındadırsa, mən öz fikrimi demişəm. Qoy onun ürəyini ehtiyacı olana versinlər. Xanım Sultani, nəyə görə fikrinizi dəyişdiyinizi mən bilirəm. Mən sizi tanıyıram, xanım. Yəni, təzəlikcə tanımışam. Dünənə kimi elə bilirdim, bəlkə siz sadəcə Fəttahın ürəyinə ehtiyacı olan bir insansız. Amma bugün bilmişəm ki, siz ürəyinizi Fəttaha vermiş bir insansız. Mən heç nə bilmirdim, xanım Sultani. Bu barədə Fəttah mənə heç nə deməmişdi. Sizə inanıram. Fəttahın yalanı təəccüblü deyil. Həqiqət belə olub, xanım. O sizə aşiq olub. Mənimlə isə istəməyərəkdən evlənib. Mən sizin dərdinizi başa düşürəm. Mən də bir anayam. Danışıqlarınızdan nə qədər əzab çəkdiyinizi başa düşürəm. Amma onu da deməliyəm ki, siz də onun qarşısında günahkarsınız. 40 il onun övladını ondan gizlətmişsiniz. Oğul olduğunu ona deməmişsiniz. Artıq o ölüb. Bu dünyadan əli üzülüb. İndi gərək siz onu bağışlayasınız. O ümidlə bunu sizdən gözləyir. İndi qismət belə gətirib ki, onun ürəyi sizə köçürülsün. Bu Allahın hikmətidir. Siz də ona halal eləyin. Günahlarından keçin. Onu bağışlayın. Onun ürəyini istəmirəm. Bunu qəbul eləyə bilmərəm. Ürəyini elə bir adama verin ki, onun bağışlanması üçün dua eləyə bilsin. Sizdən də xahiş eləyirəm, artıq bu barədə heç nə danışmayın. Fərz eləyin ki, mən artıq ölmüşəm. Buyurun, Hacı xanım. Gedə bilərsiniz. Digər insanlara aşkar və yaxud gizli surətdə yaxşılıq eləyin. Və yaxud pis əməllərinə görə onları bağışlayın. Çünki Allah həmişə öz bəndələrini bağışlayır. Pis insanlardan intiqam almaq üçün böyük gücə malik olsa da. Şərifə. Bağışla ki, səni də bağışlasınlar. Siz nəyə görə yerinizdən qalxmasınız? Yox, mən sadəcə sənə demək istəyirdim ki... Bilirəm. Hər şeyi bilirəm. Bilirsin?
Mən atanı bağışladım. Mən onu bağışladım. Yine de Ramazan bayramı geldi. Ama artık ben yokum. Bu da senin hoşbəxtliyindendir. Allah bendeleri bir ay ibadetle meşgul olduqdan sonra belə bir gündə Allah'dan öz mükafatlarını alırlar. Sen de mələkut aləminə daxil olursan. Bismillahirrahmanirrahim. Başlayaq. Digər insanlara aşkar və yaxud gizli surətdə yaxşılıq eləyin və yaxud pis əməllərinə görə onlara aşkar, çünki Allah həmişə öz bəndələrini bağışlayır. Pis əməllərinə görə onlardan intiqam almaq üçün çox böyük həmişə öz bəndələrini bağışlayır. Pis insanlardan intiqam almaq üçün çox böyük gücə malik olsa da. Deməli, mən artıq ölmüşəm, hə? Şərifədir? Şərifə də öldü? Yox, hacı. Bu, sənin arzuladığın həmin qısa fürsətdir. Hacı!
Necə də qocalmısan, Fəttah. Şərifə. Sən... Səni bağışlamışam. Narahat olma. Sən hara çıxıb getdin? Buna necə ürək elədin? Bunları unut. Sən də məni bağışla. Mən? Mən səni bağışlayım. Oğlumuzun xətrinə. Oğlumuz Söhrabın? De ki, məni bağışlayırsan. Əlbəttə ki, səni bağışlayıram. Sən yenə də məni xəcalətli elədin. Şərifə. Şərifə. Getdi. O dünya həyatına qayıtdı. Sən də əbədi həyata qovuşmalısan. Getmək vaxtı çatıb, hacı. Sənin getmək vaxtın? Artıq mənə ehtiyacın yoxdur. Yəni, sən mənimlə gəlməyəcəksən? Mən öz işimi görmüşəm, hacı. Sən indi arxayın, çıxıb gedə bilərsən. Səni bir də görməyəcəm? Görəcəksən. Amma bu cilddə yox. Get, hacı. Səni çox geç tapdım. İndi də çox tez səndən ayrılıram. Mən həmişə səndən olmuşam. Görüşmək ümidi ilə, hacı.